30 ildir tanıyıram. Təsəvvürlə ki, daimi də gedib gəlirəm. Yaxşı sürücüdülər, yaxşı sərnişinlərə hörmət qoyurlar, yaxşı insandırlar. Xeyr rənə geyirik, şər rənə geyirik. Elə bil doğmalaşmışıq da o iki, üç kəndinlə elə bil inan ki doğmalaşmışıq. İllər dəyişdi, avtobuslar yeniləndi, amma kəndə gedən yol və sükan arxasındakı simalar dəyişmədi. Nə az, nə çox, düz 40 ilə yaxındır ki, eyni kəndlərə sərnişin daşıma fəaliyyəti ilə məşğul olurlar. Şəkinin Aşağı Küngüt, İbrahim kənd və Fazil kəndlərində yəqin ki, Sədrəddin Abdülhüseynovla Elman Abdurrahmanovu tanımayan yoxdur. 85-ci ildən bu marşruta mən gəlirəm. Çətinliklər də olubdu. Nə çətinliklər məsələn? Hava şəraiti bizi o qədər də təmin eləməyibdilər ki, qardır, buzdur. Öz bacarığımızdan işi başa vurmuşuq. Biz məktəb uşağından pul almamışıq. Hətta bayaq siz bir müəlliməni danışdırdınız. Hal-hazırda məktəb direktorudur. Mən bunu işləyəndə həmən müəllimə şagird idi. 85-dən də avtobusdayam. Bircə gün olanmaz sonra maşınsız olar. Hətta o yadıma gəlir ki, bir gün qışda lap çox qar var idi. Avtovağzala gəldim. Gördüm 4 nəfər adam var. Dedim bu avtobusu sürməyə dəyməz. Özümün 31-i var idi. Getdim 31-i xodlayıb 31 ilə apardım camaatı kəndə çatdırdım. Sürücülərin sözlərinə görə illər keçsə də dəyişməz qrafiklə dayanacaqlarda olurlar. Səhər 7:00-da başlayan sərnişin daşıma axşam 20:00-da başa çatır. Kənddən kəndə gedən tələbələr var. Qəpək almırıq. 90-cı ilin maşınıdır. Gecə gündüz altında üstündə hərlənirik ki, bir kənd maşınsız qalmasın. Bu kəndin əhalisindən narazılığım yoxdur. Adam incitməyən əhalisi var. Biz də çalışdığımızdan qarda, boranda, yağışda imkan daxilində marşrutu boş qoymamışıq. Elə sərnişinlər də hər iki sürücü haqqında ağız dolusu danışırlar. Mən özüm də qonşu məktəbdə oxumuşam. Bir şəxsən mən şagird olanda məndən pul almayıblar. Heç bir vaxtı, yəni mən avtobusa ödəniş eləməmişəm. Bizi lazım olanda, yükümüz olanda evə aparırlar, ünvana çatdırırlar. Yəni hər şeyimizə yaxşı. 30 ildən çoxdur bunlar bizim kənddə şofer işləyirlər. Çox bunların işindən razıyıq. Bizim yükümüzü də apardılar. Bütün cəmaatı da daşıyıblar. Biz də bu təcrübəli sürücülərə daha neçə illər sükan arxasında səyahət etməyi arzu edirik. Qayda qanunla, qəzasız şəkildə.